Necə fəhlə? Allah köməli olsun, çətin işi həll edir. Birinci fəhlə neçə detal hazırlayır? 16. İkinci fəhlə? 12. 12. Bu hesabda fəhlələr 6 ilə neçə detal hazırlayır? Uşaqlar, bax, bir günə 16 detal hazırlayır bir fəhləmiz. O bir fəhləmiz də 12 detal. Bir günə, gəlin tapaq görək, bir günə bu iki fəhlə nə qədər detal hazırlayır? Bəbə, əvvəlcə 16 ilə orucunu toplayırıq, sonra onu neçə alıyıq? Bəli, tapdım ki, bir günə bu dost fəhlələrin neçədə nə detal hazırlayır? 28. 6 günə bəs neçə hazırlayır? 28. 8 dəfə 6 8 8 yazdım 4 yazdım 2 dəfə 6 12 16 8 100 60